Rus agenti Azərbaycan heç vaxt müstəqil olmayacaq. SSRi heç vaxt dağılmayacaq deyən sabiq komsmolçu, sabiq SSRi KKB-nin zabiti Məsin Məmmədov Laçına İlham Əliyevin xüsusi nümayəndəsi təyin olunubdur. Rus agentidir. 35 ildən çoxdur Rusiyanın xüsusi kəşfiyyat orqanlarını işləyən bir şəxsdir. Əvvəllər iqtisadiyyat nazirinin müavini vəsait vəzifələrdə İlham Əliyev onu təyin edib məcburdur. Çünki İlham Əliyev Putin'in boyunduruğunu qəbul edibdir. Deməli Məsim Əhməd oğlu Məmmədov Laçna İlham Əliyevin xüsusi nümayəndəsi təyin edilibdir. O Bakıda anadan olubdur, Nohqan qəsəbəsində 1990-cı ildə Azərbaycan neft və sənaye universitetini, neftkimya institutunu bitiribdir. Həmin dövrdə Məsin Məmmədov həmçinin keçmiş neft və kimya institutunun Komsamol komitəsinin katib vəzifəsində işləyibdi. Komsamolda kimlər işləyibsə, onlar Azərbaycan KKKB-sinin vasitəsilə Rusiyaya bağlı olan addımlar olub. Yəni Sovetin indikələ bil ki, yapın üzvləri, gənclər təşkilatları, elə-belə yapa üzv olan müəllimlər və sair işçilər deyil, ha, birbaşa yapın keşində duranlar. Bu da Sovetin keşində duranlardan olubdu və KKKB-yə bağlı olubdu. 1990-92-ci illərdə Məsin Məmmədov keçmiş SSR Dövlət Təhlükəsizliyi Komitəsinin E, Leningrad indiki Sankt-Peterburq şəhərində yerləşən ali məktəbində oxuyubdur. Yəni KGB-nin məktəbində oxuyub Rusiya da. Məktəbi bitirdikdən sonra Azərbaycanla gəlibdir. Milli Təhlükəsizlik Nazirliyində işə başlayıbdı və sonra, e, 99-cu ildə NATO-nun sülh məramlı qüvvələrinin çətiri altında Azərbaycan sülh məramlı heyətinin tərkibində Kosovada xidmət göstəribdi və Daha sonra gəlibdir İlham Əliyevin artıq biznes işlərini görənlərdən olubdur. İçtənah Nazirinin müşaviri vəzifəsində olubdur. Sonra əmlak məsələləri Dövlət Xidmətinin və Azərgold, yəni qızılla bağlı olan şirkətin təbii sərvətlər qanunsuz istismarını araşdıran guya monitorinq qrupun rəhbəri olubdur. Mən əvvəllər də başqa videolarda sübut etmişəm, prezidentin indiki köməkçilərindən ki əvvəllər Rusiyanın Rusiyada təhsil almış, Rusiyanın xüsusən də Kəkbə ali məktəblərindən təhsil almış, Azərbaycanın vəzifələrinə gətirilmiş. Sonra ki NATO-ya, Avropa Birliyi üzv ölkələrinin beynəlxalq təşkilatlarda Azərbaycanın təmsilçisi kimi soxuşdurulubdu məs Rusiya tərəfindən. Çünki Rusiyanın öz adamları, bilinir ki, bunlar Rusiyanın adamlarıdır. Amma Rusiyanın Azərbaycan vasitəsilə casus şəbəkəsinin üzvləri bu Azərbaycanı günə təmsil edənlərdir. Məsin Məmmədov prezidentinin digər köməkçiləri və s. bax belə rus agentləri Azərbaycan hakimiyyətinin başında oturublar. İlham Əliyevdə qul olubdu, kölə olubdu, Azərbaycan xalqını da kölə etmək istəyir və Azərbaycanı veribdi Putin'in ixtiyarına. Biz Avropaya inteqrasiya etməliyik biz. Artıq Ermənistan Ermənistan artıq Avropa parlamenti qətnamə qəbul etdi ki, Avropa İttifaqına üzv olan ölkələrdən namizə də ölkələrdən biri olmalıdır. Bununla bağlı qətnamə qəbul edib Artıq bir neçə aydan sonra qərar da qəbul olunar. Yəqin ki, Avropaya, Şengenə, Gürcüstan, Ukrayna kimi Ermənistan da vizasız gediş-gələ əldə edə bilər. Azərbaycan isə İlham Əliyevin idarəçiliyi ilə şərqə Koreya, bir də şimala, Moskvaya doğru. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.